Hanli bestekar Rahim Rahimli ona yekəbaş deyən prodüser Tarix Əliyevə qarşı sərt sözlər işlədib. Axşamazın məlumatına görə sənətçi qarşı tərəfin ünvanına tənqidlər yazıb. ATV Magazin onlarla verilişinin Topon rubrikasını izlədim. Tolik məni uzaqlaşdırdı. Bu çox normaldır. Mən də proqramda olmuşam və bir sənətçini uzaqlaşdırmışam. Amma bəzi hadisələrdən xəbərdar olmadan insanlara tamamilə yalan informasiya verməsi, güya bu hadisələrin içindəymiş kimi əmin danışması məni narahat etdi və bu yazını yazmağa məcbur qoydu. Görünən odur ki, hörmətli Tolik, bildikləriniz, öyrəndikləriniz Şadlıq evinin qapısından belə çölə çıxmır. Birincisi, siz yekəbaş adlandırdığınız şəxslə musiqi haqqında heç danışa bilməzsiniz. Odur ki, danışanda ağzınızdan çıxan kəlmələrə xahiş edirəm nəzarət edin. Altını çizərək bildirmək istəyirəm ki, sizi görəndə 5 qat əyilib qatlananlarla məni səhv salmayın. Qayıdaq mövzuya. Siz özünüz orada olmamısınız. Bəli, Niyəm Salami bir neçə il öncə kiçik bir qazaya uğrayır və həmin an mən ona kömək üçün zəng vururam. O mənim hadisə yerinə gəlməyimi rəva bilmir. Nəticədə mən ora getmirəm. Amma Tolkin danışığından güya mən oradan keçirəm və baxıb seyr edirəm. Niyəmə də deyirəm ki, qulağımda sırğa var, mən gələ bilmərəm. Bu nə yalandır? Məni sevən də, sevməyən də bilir ki, daim sırğa aksesuarından istifadə etmişəm. Tolik, öyrəşmişsiniz axı, hər şey uydurub danışasınız. Nəzərinizə çatdırım ki, söhbət həmin gün Div Aygün xanımın evində də davam edib. Tolik zəng vurub hadisənin necə olub olmadığını ən azından Aygün xanımdan məlumat ala bilərdiniz. Danışanda axı deyirsiniz, ölkənin baş prodüseriyəm, mənim hər şeydən xəbərim var. Tolik, belə qalsa, mən də çox şey bilirəm. Amma çıxıb ağlıma nə gəldi, milyonlar önündə danışmıram. Almısınız bayrağı əlinizə, ölkəni baş prodüserin deyib, kimə nə gəldi daş atırsınız. Bunu bilin ki, ən parlaq ulduzlarla bir-iki konsert verməklə ən yaxşı prodüser sayılmırsınız. Elə bu günlərdə mühtəşəm Aygün Kazımova konsertində prodüser Şahin Qurbanov idi. Və ilk dəfə Crystal Hall konsertində prodüserlik etdi. O zaman o nə eləsin? Rəhim daha sonra prodüser kimi Təranə Səmədovun işini bəyəndiyini bildirib. Şəxsən mənim gözümdə yaxşı prodüser Təranə Səmədovadır. O nə etsin? 24 saat proqramlardan çıxmasın. Onun Günay İbrahimli kimi bir layihəsi var. Efirdə sənətçiləri, əsasən də xanım ifaçıları, el ilə bir etdiyiniz gördük. Yalnız başqalarının sirlərini danışan, qüsur axtaran, sanki hamı səhv, bir tək siz düzsüz.